Sabunçu qəsəbəsi Əmir Bağırov küçəsi sakinləri yaşadıkları ərazidə piyada keçidinin olmamağından şikayətlənirlər. Sakinlərin dediyinə görə aidiyyatı orqanlara müraciət olunsa da əhəmiyyət verən olmayıb. Həm böyük üçün təhlükədir, həm uşaq üçün təhlükədir. Uşaqla vapse keçmək olmur, heç kim də yol vermir. Bura ancaq ya sifdafor, ya peşəxod xət qoymaq lazımdır. Burada başqa variant yoxdur. Çünki bir ayın içində bəlkə 1-2 nəfər uşaq vururlar, maşın vurur. Yəni burada başqa nə deyiləşmir, göz qabağındadır da. Bir dənə adam keçənəcən, bəlkə bir 15 dəqiqə gözləyəcən ki, bəlkə bir damcı yol boşalsın, keçə biləsən. Heç kim yol vermir. Ya peşəxod xət olmalıdır, ya sifdafor olmalıdır. Aidiyyatı orqanlardan xahişimiz budur ki, inşallah bir qərar çıxartsınlar, bura ya sifdafor qoysunlar, ya peşəxod xət qoysunlar ki, cəmadın balaları normal gedib gələ bilsin, belə şey olmaz. Yol bizim üçün, məktəb uşaqları üçün, yaşlı insanlar üçün çox təhlükəlidir. Burada yol keçidi olsa və yaxud da sifdafor olsa, insanların həyatına təhlükə yaranmazdı. Çox təhlükəli keçiddir. Bir neçə dəfə insanlar ölüm hadisəsi ilə nəticələnmiş hadisələr başlayır. Burada nə qədər insanları maşın vurub, maşın yolu keçməyə icazə vermir. İstərdik burada da piyada keçidi olsun.